Qumqayıt maşın bazarı çəkilişlərimizi gözləyən izləyicilərimiz. Salamlar dostlar, hər birinizi Sumqayıt avtomobil bazarından mən Nazlı salamlayıram. Maliki əla, 1 qram yağ yemir, başımızla cavab deyil. Allah bazar versin. Benzindəki premium tökürəm bura. Premium? Bəli. Nədir, səbəb nədir? Premium yaxşı işlədir. Qorumaq istəyirsiniz mi hər iki? Bəli. Şamaxın zavodu var, asamat bırakılan yer. Yox, oradan siz harda sürüp getirdiniz bu maşını? Bəli, Şamaxıdan. Şamaxın özündən? Bəli, bəli, bəli. Bu kraskadı yoxsa vinil? Mat kraskadı. Mat kraska. Bəli. Bu harda belə gözəlləşdi gəldi? Bu Yasamalda universal servis var, kaktusun yanında yerləşir. Orada belə deyə də. Reklam eləmiyək də. Hə. Eləmiyək, yaxşı. Hə. Yəni ki, bu kraskadır demək istəyirsiniz. Bəli, bəli. Siz dediniz harda olub, olsun dedi. Hə, yəni deyin ki, Bakıda bunun bəli, kraskasını düzəliş elətdirmişsiniz. Hə. Bəli, özüm. Deməli, bugün alıcıya hansı avtomobili təklif edirsiniz? Belə deyək də, sərfəli maşındır bu. Ekonomlu maşındır, dözümlü maşındır, asamantdır. Modelidir, asamant bugün bəli. Artıq dəbdən düşmüş bir avtomobildir. Elə amma, sayılır. Qədim, amma, bəli. Taksi sürücüləri üçün əl verən bir maşındır. Bəli. Onu da dəyərdən salıblar, ancaq belə deyək, ən sərfəli, ən dözümlü maşın budur, yəni sürəni, nətər deyək, maşına baxsın, gözəl maşındır. Bax, bu yolda gedərkən nə qədər yanacaq yandırır? Belə deyək, 100 kilometrə 6 litr, 7 litr 100 kilometrə. Buraxılış ili nə idi bunun? 2006. Mühərrik həcmi? 1.8. 1.8. Bugün 126 600-ü. Neçəyə təklif olunur? Belə deyək, son qiymət, belə deyək, real alıcı olsa 6-5 deyirəm, yəni ondan aşağı, yəni İngilvari hürmət olunur, real alıcı olsa. Avtomobilinizin 100% problemi yoxdur? Yox, yox, qəti şəkildə. Qəti şəkildə. Koca salon. O tido koca salondur. Dərə oturacaqlar, nə gözəl, nə gözəl. Qəşəng. Pis deyil. Hamısını da özüm yığmışam. Bu, digər asamatlardan çox seçilir. Bəli, ben bunu, yəni belə deyək də, kıvlalar çölə çıxıb, sport tunik. Baxın dostlar, mən hər deyəndə, hər avtomobil üçün bax belə like göstərmirəm. Belə deyəndə premium. Bunlarda qabaq çəkir təkərlər. Bəli. Tunik vəziyyətdə yığılır, pırlalar çölə çıxıb, dal panel yığılır. Super. Padnoşkalar yığılıb, qabaq. Daha nə istəyir alıcı? Əsas odur ki, bircə o pulları saysın. Bəli, yəni bunu qoysun, götü alsın, əbədiyən mənə dua eləsin. Dua eləsin. Bəli. Nə yaxşı. Bəli, bəli. Hə, alıcı üçün əlaqə nömrəsi deyək. 051 606 66 93. Adınız necə oldu? Bilal. Bilal. Bu maşına harda baxmaq olar? Şəhərdə Yasamalda qalıram. Bakının özü? Bəli, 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 Yasamalda. Nədə ki belə deyək də maşın sürülmür. Nə əsasın gedir ora? Android monitordur da. Bəli, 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 bəli. Qəşəng formada yığılmış. İli nədir qardaş bu maşın? İli 95-dir qardaş. İli 95. Bəli. Bu göy rəngdir, eləmi? Bəli, bəli, bəli. Göy rəngdir. Bəli. Zövqə uyğun yer olub. Aha, zövqə uyğun. Kondisioneri var mı maşın? Xeyr, kondisioneri yoxdur, peçi var, ventilyatoru var. Lüku var. Lüku var, bəli. İşləyir mi lüku? Bəli, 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 lüku işləyir. Çünki çox Mercedeslərdə bəli, işləmir. İşləmir. Çox Mercedeslərdə işləmir. Hə, bez problem işləyir. Bez problem işləyir, bəli. Hə. Problemi yoxdur. Problemsiz maşındır. Motoru hansı motordur bunda? Motor 1.8 motordur, sadə motordur. Çox gözəl motordur, sadədir. Yanacaq sərfiyyatı nə qədərdir? Yanacaq sərfiyyatı 7.5. 7.5. 7.5, bəli. 7.5. 9 işlədir belə şəhərdə. Salonda xərç çəkib paxlava yığdırırsınız. Arı pətəydi, yox, paxlava deyil, arı pətəydi. Bəli, bəli, arı pətəydi. Paxlava oxşatdıq biz bunu. Son dəvə uyğun. Çox rahatdır. Səs eləyən yeri, rasxodu nəyi var bu dəqiqə, günü, bu günə? Heç nəyi yoxdur, otur sür. Otur sür. Bəli. Uşaq var bizdə, D-dən R-yə atıb, skorsa belə dişlər olur. O bir dənə xarabdır, onda xərci 150 manatdır. Əşi, o doludur Mercedes-in zapsası hər yerdə. Bəli, o problem deyil. O kişi elə bir ki, 803-ə, 804-ə deyirəm, da sizə görə 8000-ə. Bizim izləyicilərimiz. Bəli, bəli, 8000-ə. 100 aşağısı, 100 yuxarısı da olar. İndi öz aramızda 7000-ə Jiqulini deyirlər, 8000-ə valla alma rahatçılığı. Çox superdir. Bunun ayaq altında səhv etmirəmsə LED də var, eləmi? Bəli, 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 LED işıq var. Buyurun.
Maşallah. Buyurun. Kaşan, kaşan. Gece vaxtı bu kant işıqların hamısı yanır. Qardaş əməlli başı pul bıraxıb. Kant işıqlar yanır. Arxa kamerası var, monitoru var. 6 kolonkası var. O pişi. Maşında 6 kolonka var. Sən də bunu ziyana satırsan ki, belə çıxır. O boyda ehtiyacın pul bıraxıbsan. Hə. Sadəcə xəstə olduğuna görə evdə Allah şəfa. Allah şəfa versin can xəstələrə. Sağ eləsin. Sadəcə xəstə olduğuna görə satıram. İnşallah bundan yaxşısı qismət olar qardaşım. Bir əlaqə nömrəsi deyərdiniz. Əlaqə nömrəsi 055 055 438 438 21 21 00 Bir adım Vüsaldır. Vüsal qardaş bir də təkrarlayaq. 055 438 21 00 21 00 maraqlanan şəxslər zəng edə 24 saat zəng eləyə bilərlər. Və deyir ki, real bir qəşəng bir endirim olacaq. Qəşəng endirim olacaq. Olacaq. Yəni super bir endirim olacaq. Hı. Yəni problem yoxdur. Studiyaya da gedirəm, nə xərc olsa çıxılacaq. Hı. Yəni heç bir şeydir. Pol aborot. Bəli, bəli, bəli. Pol aborot. Ayda 2 dəfə 2 aydan bir gün uzdururam makarxananı. Təmiz qalsın. Tutan yağı tökülür, 65 manatlıq yağdır. Adı nə var? Zapaskası var mı? Bəli, bəli, bəli. Beyin vaxt limonatoru üzərində. Bəli, bəli, qəşəng. Beyin vaxt limonatoru. Açarı, danqıradı, hər şeyi. Bəli, hamısı var. Qəşəng, xoş. İli köhnə olan maşınlardır da, bu qiyməti münasib eləyin, qoy maşın almaq istəyən də alsın, satmaq istəyən də satsın. Hə? Yox, ey, bilirəm, olanı deyirsiniz, yoxdur. Gəlir soruşur, deyir ki, bir 5 man aşağı olaydı, mən bu maşını alaydım. Opel Astra almağa tələsən alıcılarımız üçün bugün bazarda gözəl bir Opel Astra təklifi olunur. Yəqin ki, bu Opel Astradan siz alıcılarımız hər deyəndə tapa bilməyəcəksiniz. Salam, Allah bazarınızı versin. Salam, Əhmədov Mahir. Maşın hardan gəldi bazara? Maşın Gürcistandan gəlib. Necə vəziyyətdədir hal-hazırda? Maşın hal-hazırda, yəni çox yüksək səviyyədə bir maşındır. 2009 bir üst dizel. Qiymətli, dizel hətta. Bəli, hətta dizel, yəni ekonom. Qiyməti də ki, münasibdir, 13.200. Buraxılış il nə idi? 2009. 2009. Bəli. Yaxşı da pis deyil, həm də oradan adətən maşını alıb gətirirlər, satışa bəli qoyurlar. Opel Astralar biz bilirik ki, satışa tez gedən maşınlardandır. Siz də uduzmazsınız, mən bildiyim kimi. Yəqin ki, inşallah. Yaxşı olar, yəni satıram. Barter fikriniz varmı? Barter yox. Yəni, yox, nağd pul lazımdır. Nağd pul lazım olur, satıram. Nə kimi qulluqlar olundu? Bax, Gürcüstandan gətirdiniz, deyirsiniz. Yağı dəyişildi, yəni benzin filtridir, hava filtridir, yəni bu proseslər yəni getdi. Dediniz dizeldir də, düzdür? Bəli, bəli. Yağ yeməyi falan bu şeylər yoxdur? Heç bir problem yoxdur, yəni qətiyyən. Siz əyləşin, yavaş-yavaş qaz verərsiniz də. Maşına harda baxmaq olar? 051 650 00. Maşına baxmaq olar Xırdalanda. Xırdalanda. Bəli. Bir də müştəri çıxsa Bakıya gələrmi maşın? Bəli, gələr. Yəni hər hansı problem yoxdur. Yəni baxa bilərlər. Odur ki, real alıcılarımız gəlin. Buyurun. ildir. Motor 03. 3500 manatdır real qiymət. 3500 manata real qiymət deyirsiz. 03 motorla bu gün alıcılarımıza təklif eləyirsiz. Yaxşı. Bu Rusiya istehsalı olan VAZ-lar. Bu gün nə dərəcədə? Bilirik ki, çoxdur və alıcılar da ki dayanmadan gəlir bu bazara, bax 06-ya görə alıb gedirlər. Bəli, bəli. Yəni, siz bir qiymət deyin ki, biz də bu maşını sizin üçün sataq. Yəni, real 3500 başlanğıc qiymətdir. Yəni, real alıcı olanda, orada endirim deyək də, Rusiya işləri tutub gəlir, olunur da, güzəşt olunur.
Ama indi başımızın da hal hazırda belə deyək ki, indi bu ilinə görə yani çok da baha demirik də. Çok da baha aslında demirsiniz. Belə bir bazarda şahid ola bilərsiniz. 4000 hər kəsin öz bəli, amma sizin mən bildiyimə görə, bax buradan baxıram, görüm qulluqlar lazımdır təbii yenidən, yoxsa əldən gedər maşın. Yox, nəzərə alaraq onun qiyməti ona görə biz ona çox qiymət deyirik. Məsələn, bunu 4000 deyə bilərik, amma orada alıcıya nəzərə alaq ki, o da apar bunu xərc qoyar, bir 100 manat, 500 manat məsəl üçün. Hal-hazırda maşının sasiyası yaxşıdır, yəni heç bir hal-hazırda motorunda, əsas maşın motor, ürəyi də motor, xarablığı yoxdur. Sağlamdır, mühərrik. Təbii ki də. Bir bazı kosmetikasında görürsünüz, biraz el gəzdirmək lazımdır. İndi onu da nəzərə almışıq, çıxış yeri qoymuşuq. Ən azından həm də gənc nəslin sevdiyi maşınlardır. Hamı bilir ki, 06, 07, bu laf bəzək götürən maşındır. Bəzək götürən maşın, bəli. Amma bugün bu maşın bəzəksiz təklif olunur. Mühərrikə baxaq. Əsas odur ki, xadavoydur da sizin maşın. Xadavoy sazdır da, yəni ki, belə deyək ki, motor işləy vəziyyətdə, yağ yeməyi yoxdur, benzin normal işlədir. Akkumulyator da öz yerində, yəni ki, amma köhnədir akkumulyator. Ha, yox demeyin. Sərcində neçə nəfər gəlib baxdım arabanı? 5-6 nəfər gəlib belə baxır. Ha, nə qədər təklif verirlər sizə? 7300, 7400. Bəs siz neçə edirsiniz? Mən qalmışam 7600-də. Bəlkə verəsiz geçsin. Yox, o qiymətə sərf eləmir, biraz baha düşüb biz ona. Çünki bazardan 17 çoxdur, düzdür mü? Elədir, elədir. Yəni, bugün tutalım, satmayıb geçsəniz necə olacaq? Satmayıb geçsəm, yenə gələn bazar, yenə gələn. Yəni, təcrübə satmırsınız, hə? Yox, o qədər də. Əli yanında diyorsunuz? Yox, yox, yox. Alıb satanım. Öz aranızda, fikrinizdə nədir indi, neçəyə satmaq istəyirsiniz? 7600. Sizin fikrinizcə 7000-ə ümumiyyətlə 07-yə vermək nə qədər doğrudur? Yaxşı maşına vermək olardı. Maşın zavod maşındır, detal dəyişilməyir. Yaxşı 07 bu dəqiqə bazarda neçə tapma olar? Yaxşı 07 elə, biri budur elə. 7600 məsələn. Sən bizim izləyicilərimiz deyir ki, 4000-5000 ərində pul var 07 almaq istəyir. Nə məsələt görəsin? İli köhnə alar. 99-2000, belə 2002. Təzə maşın yana almaq olmaz. Ola bilərmi, ili köhnə olsun amma vəziyyəti yaxşı olsun? Hə, helənçinə olar. Məsələn, 5000-ə, 5500-ə, 2003, 2004. Məsləhət görürsünüz, gəlmək olar. Maşın özündən aslında keyfiyyət, yaxşılığından, təmiz qalmağından. Dəyişilən detal yoxdur, kusok rəngləri var. Maşına ümumiyyətlə baxan insanlar harada baxa bilər bazardan sonra? Bazardan sonra ancaq, indi hal-hazırda bazarda saxlayacağım. Yəni sata bilməsəm, yenə gələn bazar gələcəm, aparmayacağım. 050-700-16-66. Real bir qiymət deyin, real bir qiymət. Real qiymətim elə 7600-də qalmışam. Yəni maşın mənə biraz baxa düşürdü, onu öyrə. 75 dənə sayın olsa? 75 dənə, bəlkə razılaşaram. Baha deyəcəksiniz, maşınlarınız bazarda yatıb qalacaq. Çalışın, münasib eləyin ki, maşınlarınız bazarda qalmasın. Hara daş atırsan 07-yə dəyir. Nə məsələdir? Gec gəlmişsiniz xanım. Gec gəlməmişsiniz. Səhərdən gözləyirik. Elə bazardayıq biz. Siz bizi görməlisiniz. Rast gəlməmişsiniz. Vəziyyət necədir? İlk əvvəl bazardadır. Acın acaqlıdır. Maşın ayaq qoymağa yer yoxdur. Ancaq hara ayaq qoysan maşındır. Səhərdən maşınlar çıxa-çıxa yenə də azalma başı verir amma yer yox idi xanım. Güclünə yerişmir. Çöldə saxlayıb şimdi gəlib girmiş içəri. Hə, bir deyin görək 2004-dür. Bu istəyir ki 5000-ə sataq. Real 5000. 5000-dən aşağı sərf eləmirsiniz. Bazıların qiyməti niyə bahalaşa gedir? Bunları qiymətini artıran kimlərdir? Problemsiz maşınlar. Deyin gəlsin. Qiymətini kimlər artırır? Hə, maşın sahibləri, düzdür mü? Yox, bizdə hər şey bahalaşır, tək maşındır.